Bugün biz həm də nəyin şahidi oluruq? Erməni faşizminin müasir daşıyıcıları sayılan Xunta rejiminin nümayəndələri, Köçəryan Sarkisyan cütlüyü və onların yeni tərəfdarları bütün resursları ilə Brüsseldə əldə edilən anlaşmaları pozmaq yolunu tutublar. Öncədən bəyan edildiyi kimi revanşistlər Azərbaycanın qazandığı uğurları həzm edə bilməyərək əhalini kütləvi itaətsizliyə çağırmaqda israrlıdırlar. Onlar baş naziri ölkənin maraqlarını ardıcıl şəkildə satmaqda günahlandırır və açıq çevrilişi stimullaşdırırlar. Paralel olaraq baş prokurorluq binası önündə mitinglər təşkil edilir. Müdafiə Nazirliyinin orduda xidmətə dair yeni proqramı əleyhinə etirazlar getdikcə daha da şiddətlənir. Yer gəlmişkən, son həftə ərzində bir neçə yüksək rütbəli hərbçinin həbs edilməsi Ermənistanda tək iqtisadi deyil, hərbi siyasi böhranın da artıq pik həddinə yaxınlaşdığını göstərir. Daha ətraflı növbəti süjetdə. Ermənistan cəmiyyətində, eləcə də anti-iqtidar düşərgəsində Brüsseldə keçirilən növbəti üç tərəfli görüşün yekunları hələ də geniş müzakirə olunur. Müxalifət görüşün Azərbaycanın maraqlarına xidmət etdiyini açıq bildirir. Bu etirazlar isə hakimiyyət əleyhinə radikal çıxışlarla müşahidə olundu. Münasibətlərin normallaşdırılması istiqamətində atılan hər bir addımı Ermənistanın total məğlubiyyəti, Azərbaycanın isə diplomatik qələbəsi kimi qəbul edən Koçaryan Sarkisyan tərəfdarları Nikolsuz Ermənistan şüarı altında sentyabr ayını mübarizədə həlledici dönüş nöqtəsi elan ediblər. Ermənistan parlamentinin Şərəfin Var fraksiyasının deputatı Tigran Abrahamyan, Hetk Am portalına açıqlamasında Paşinyan hakimiyyətinin Qarabağın Azərbaycan tərkibində tanınmasına, sərhədlərin delimitasiyasına hazırlaşdığını bildirib. Brüssel görüşü bir daha təsdiqlədi ki, əvvəlki üç görüşdə olduğu kimi bu dəfə də Paşinyan geri addım ataraq Ermənistanı daha çıxılmaz duruma saldı. İndiki hakimiyyətin dövründə ölkə yeni məğlubiyyətlərlə üzləşəcək. Ən qısa zamanda nəticə çıxarmasaq, fəlakətdən qaça bilməyəcəyik. Əksər erməni ekspertləri Brüsseldə keçirilən görüşü erməni milli maraqlarının növbəti dəfn aktı adlandırırlar. Məğlub ölkədə cəmiyyətin bütün kəsimlərində təmsil olunanlar Ermənistanın uğursuzluq zolağından çıxa bilməməsi reallığı ilə barışırlar. Ermənistanın hazırda yaranmış vəziyyətdə Azərbaycanın irəli sürdüyü 5 prinsip, baza prinsiplərini qəbul etməkdə başqa şansı yoxdur. Müxalifətin xüsusilə revanşist, milliyyətçi müxalifətin etiraz aksiyalarını müşahidə edirik. Burada bir çox maraqlı qanla uyğunluq müşahidə olunur. Sanki bu etiraz aksiyaları və bu müxalifətin bəyanatları danışıqlar prosesində mövqeləri zəifləmiş Paşinyana bir bəhanə, bir səbəb kimi istifadə olunur. Bu, hesab edirəm ki, ucuz trükdən başqa bir şey deyildir. Ermənistan cəmiyyətində hazırda dərin narahatlıq yaradan məsələlərdən biri də faktiki məhv olmuş orduda dırnaqarası islahatların aparılması ilə bağlıdır. Parlamentin Müdafiə və Təhlükəsizlik Komissiyasının geniş tərkibdə iclasında hərbi vəzifə və hərbi qulluqçunun statusu haqqında qanuna əlavə və dəyişikliyin müzakirəyə çıxarılması böyük rezonans yaradıb. Xatırladaq ki, dəyişikliyə əsasən 60 min dollar ödəmək şərti ilə növbəti məcburi hərbi xidmətdən azad olunmaq imkanı yaranır. Buna paralel şəkildə Ermənistan Cinayət Məcəlləsinə təklif edilən daha bir yenilik, ordunun tabeliyində olan şəxsə qarşı zor tətbiq etməyə və ya zor tətbiq etməklə hədələməyə görə cəzanın yüngülləşdirilməsi nəzərdə tutulur. Ermənistan parlamentinin Hayastan fraksiyasının deputatı Artur Xaçatryan bildirib ki, bu layihələr utanç vericidir. Bu məmurlar deyir ki, pulu olan ordudan buraxılacaq, kimin yoxdursa xidmət edəcək. Beləliklə, ordu fəhlə kəndli ordusuna çevriləcək. Bu, sosial ədalətsizlik deyil, təbəqələşmədir. Bu insanlar silahlı qüvvələrin resurslarını azaldaraq ordunu sosial üsyan mənbəyinə çevirməyə çalışırlar. Ermənistan ordusunda 44 günlük müharibə zamanı öz hərbi vəzifələrini yerinə yetirməməkdə təqsirli sayılaraq həbs edilən günah keçisi sırasına general-leytinant Mikail Arzumanyan da əlavə olundu. Ermənistan ordusunun müharibədən sonra fərarilərdən ibarət komandirlərlə təchiz edilməsi məğlub ordunun daha rəzil duruma düşdüyünü sübuta yetirir. Ermənistanın içərisindəki daxili siyasi konfigurasiya, Ermənistandakı revanşist qüvvələrin Paşinyan hakimiyyətdən yıxaraq onun yerinə keçmək istəyi və daxili cəmiyyət, yəni şovinizm duyğuları ilə zəhərlənmiş bir cəmiyyət reallığı
bunlar prosesin ağırlı keçdiyini göstərir Ermənistan müstəvisində baxdığımız zaman. Amma başqa çıxış yolu da yoxdur. Azərbaycan 44 gün müharibədən sonra gücünü, qüdrətini bir daha nümayiş elətdirdi. Son qisas əməliyyəti ilə ermənilər bir daha gördülər ki, regionda Azərbaycanla hədəd eliyle, hərb eliyle danışmaq mümkün deyil. Gec və tez Azərbaycanın ərazi bütövlüyünü tanımaq məcburiyyətindədirlər. Hərbi siyasi tənəzzül fonunda iqtisadiyyatın da dağılması rəsmi statistikada əksini tapır. Ermənistan Statistika Komitəsinin məlumatına görə 2022-ci ildə ölkənin xarici borcu 10 milyard dollar həddini keçəcək. İqtisadi ekspert Aram Safaryan bildirib ki, yoxsulluğun səviyyəsi ilin əvvəlində 27% olduğu halda bu ilin sonuna kimi 48%-ə çata bilər. Ekspertin sözlərinə görə, indi hər bir Ermənistan vətəndaşının çiyinində təxminən 3400 dollar borc var. Beləliklə, Ermənistan hərbi siyasi, eləcə də iqtisadi böhran məngənəsində getdikcə daha da sıxılmaqla regionun ən əhəmiyyətsiz aktoru olaraq qalır. Elnur Hacalıyev, Könül Məmmədova, Elvin Rəhimli, Həftə.